Növbəti 16 ildə mən nə edəcəm? Mənim edə biləcəyim ən yaxşı şey nədir? Allahla görüşə hazırlaşmaq. Villa sahibi olmaq, bizneslə məşğul olmaq. Bunların heç bir mənə cənnətə getməyə kömək ola bilməyəcək. Allah məni izləyir. Allah məni Joe Frazier'i döydüyümə görə tərifləməyəcək. Bizim İngiltərədən və ya Amerikadan olmağımız da önəmli deyil. Və bizim nə qədər varlı olmağımız da önəmli deyil. Hər şey onundur. Önəmli olan bizim bir-birimizə olan münasibətimizdir. Bizim bir-birimizə kömək etməyimizdir. Belə ki, mən öz adımdan və məşhurluğumdan istifadə edərək, artıq həyatımı xeyirli işlər görməyə, insanları kömək etməyə, onları birləşdirməyə sərf etmək istəyirəm. İnsanlar dinin inanclarına görə bir-birlərini bombalayırlar. Sülh yaradacaq insanlara ehtiyac var. Mən öldükdən sonra cənnəti görmək istəyirəm. Ora düşmək istəyirəm. Biz nə qədər uzun yaşaya bilərik? Hazırda bu auditoriyada olanlar, sizlərdən bəziləriniz 20 ildən sonra öləcəksiniz. Bəziləriniz 50 il sonra. Bəziləriniz də 30 il sonra öləcəksiniz. Tez və ya gec biz hamımız öləcəyik. Bütün bunlar bizim öldükdən sonra həyatımızı harada davam edəcəyimizi görmək üçün olan imtihandır. Cənnətdə və ya cəhənnəmdə. Hal-hazırda əsl həyat deyil. Sizin əsl varlığınız daxildədir. Bədəniniz isə qocalır. Özünüzə baxın. Bəzilərinizin dişləriniz yoxdur. Bəzilərinizin saçları yoxdur. Bədəniniz tez yorulur. Ancaq bizim ruhumuz, bizim şəxsiyyətimiz heç vaxt ölməyəcək. O sonsuzdur. Bədənimiz sadəcə olaraq ruhumuzun evidir. Odur ki, Rəbbimiz bizi bir-birimizə necə davranmağımızı, necə yaşamağımızı imtihan edir. Biz cənnətə layiqik mi deyə imtihan edir. Bizim bu bədənimiz sonsuz deyil. Bu binanı tikən adam ölsə də bina özü burada qalacaq. İngiltərənin tarixində çoxlu kral və kraliçalar olub. Ancaq onların hamısı ölüdürlər. Biri ölür, digəri gəlir. Və biz də burada əbədi olaraq qalmayacaq. Heç nə bizə aid deyil bu dünyada. Hətta sizin övladlarınız belə sizin deyil. Sizin həyat yoldaşınız da sizin deyil. Siz öz ailənizin sahibi deyilsiniz. Bir sözlə demək istədiyim odur ki, həyatında ən önəmli şey sən öldükdən sonra baş verəcək. Ya cənnətə gedəcəksən, ya da cəhənnəmə. Və bu sonsuz bir şey olacaq. Demək, mən boksu bitirdikdən sonra nə edəcəm? Mənim 16 məhsuldar ilim qalıb. Və mən Allah ilə görüşmək və ən yaxşı yerə düşmək üçün hazırlaşacağım. Bizim dualarımız qardaşımız Muhammed Ali üçündür. Allah Subhanahu ve Teala onu cənnətin yüksək dərəcələrlə mükafatlandırsın. Amin.